Bakıda mənzildən kişi meydi tapılıb, hadisə Suraxan rayonunda qeydə alınıb. Nazirliyin 112 qaynar telefon xəttinə daxil olan məlumata əsasən bir nəfər bağlı qapı arxasında köməksiz vəziyyətdə qalıb. Hadisə yerinə cəlb olunan xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə qüvvələri mənzilin giriş qapısını açıb və orada aşkarlanan 61 yaşlı Eldar Arifoğlu Səmədovun meydinə aidiyyatı üzrə təhvil veriblər.